Burada hər otun özünün bir sirri var. Bir dəvası var. Sarı çiçəkdir. Bu quşaq bəydir. Səhv eləməsəm. Qara tikan koludur. Artıq çiçəkləyir. Və qara tikan balı adla deyilir. Bu böcək də öz aləmindədir. Görünür ki, xüsusilə sevirlər bu qara tikanlı çiçəklərini. Balıqçılıqla məşğul olan, arıçılıqla məşğul olanlar xüsusilə yaxşı bilərlər ki, qara tikan balı nə deməkdir. Yəni, tikanın özünün də faydası var. Şöyle de bizim çöllərdə qara tikan, hamısı qara tikandır. Tez bitir, yəni kökündən kəsiləndə də qısa müddət sonra yenidən pöhrə verir. Ona görə bu da arıçılığın inkişafı üçün çox gözəl şərait var. Sadəcə son vaxtlar atmosferdə nələrsə baş verir, yaxud da bu müharibələrin nəticəsidir, qlobal problemlərlə bağlı nələrsə olur deyə kütləvi şəkildə arıların qırılması baş verir. Bizim bölgələrdə, Cənub bölgəsində də vardı. Arıçılara xeyli ziyan dəydi. Yeşimbulu Bölüdür kəndinin o tərəfində minerallarla zəngin bulaq var. İnşallah abadlaşar, turizm üçün gözəl bir ünvana çevrilər. Gəzməli, görməli, yaşamalı yerlərdir.